Hikmət bəy, Paşinyan açıqlamalarına nəzər yetirdikdə, burada həm də qeyd olunur ki, delimitasiya ilə bağlı bütün sənədlər mövcuddur. Çünki buna dair müəyyən şübhələr var idi ki, tam sənədlər bəlli deyil və bu sənədlərin yoxlanılmasına ehtiyac var. Hazırda doğrudan da Azərbaycanla Ermənistan arasında sərhədlərin delimitasiyası üçün siz necə hesab edirsiniz? Bütün lazımı sənədlər var mı? Xüsusilə də Paşinyanı sevindirən hazırda odur ki, 1991-ci il Almatı bəyannaməsinə istinad olunur və bir növ bəlkə Azərbaycan 1918-1920-ci il xəritələrinə qədər gedib çıxa bilər deyə ehtiyat eləyirdi. Doğrudur. Nəyə görə bu Paşinyanı sevindirir 91-ci Almata bəyannaməsi? Onları tənqid edən opponentlərinə Paşinyanın partiyasından bir nəfər deputat dedi ki, birdən əgər Azərbaycan 18-ci il gümrük xəritəsindən delimitasiya istəyərsə, onda nə edəcəksiniz? Yəni, biz ki, 1918-ci il, daha doğrusu 19-cu ildə Parisdə təsdiq olunan, Paris konferansında təsdiq olunan xəritə var. Yəni, biz bunu da irəli sürə bilərik. Çünki ondan sonraki hüquq yaratmayan materiallardır. İndi baxın, materiallar var, doğrudan da var. Onu doğru deyil. Amma Ermənistanın öz xəritə materialları var, bizim öz xəritə materiallarımız var. İndi Ermənistan 1918-ci ildən bugünə qədər ermənilər hansı xəritələrə keçib götürüblər, necə götürüblər, onlar özləri bilirlər. Amma biz də bilirik ki, bizim arxivlərimiz var. Hətta o dövrdə Cənub Qafqaz üzrə Fransanın hərbi ataşəsinin müəyyənləşdirdiyi bir xəritə var. Yəni, bunu artıq nə Azərbaycan çəkməyibdir, nə Rusiya çəkməyibdir. Yəni, Fransanın Cənub Qafqazda daimi nümayəndəsi olan bir hərbiçi çəkibdir. Bu xəritə var. O xəritədə də Göyçə də, Zəngəzur da Azərbaycanın tərkib hissəsidir. Ona görə mən düşünürəm ki, xəritə materialları var, amma bu xəritələr uzlaşdırılmalıdır. Gizli şəkildə o cəmiyyətə Ermənistanın tərəfini verdiyi mesajdakı hüquq yaradan, hüquq yaradan mənə elə gəlir ki, əgər bu xəritə materiallarına istinad etsək, onda biz eksklav kimi bugün dediyiniz o 4 kənd də əslində eksklav olmayacaqdır. O kəndlər də Azərbaycana qaytarılacaqdır. Məsələn, ən mübahisəli kəndlərimizdən biri hansıdır? Yuxarı Əskipara. İndi hansını qaytarırıq? Aşağı Əskiparanı. Ortada hansı kənd var? Voskaper. Voskaperin adına da Sarxan. Baxın, bu iki kənd əgər aşağı və yuxarı Əskipara varsa, ermənilər ora məskunlaşdırılıqdan alınır sonra, təqribən 150 il bundan əvvəl, yerli əskiparalılar o Voskaper kəndinə erməni əskiparası deyiblər. Halbuki adı yenə Sərxandır. Demək, bir olanda hansı xəritə materiallarından, hansı əsaslarda iki kəndin arasındakı o hissə, Voskaper adlandıran o Sərxan dediyimiz o hissə nə şəkildə verilibdir? Xərç edəcək xəritəni də ekrana gətirək az sonra çox yaxşı olar. Yəni, bunlar araya necə giribdir? Yəni, mən əminəm ki, bizdə materiallar var ki, o kəndlərin hansı Azərbaycandadır. Bir olanda biz axırda eksklav probleminin həllindən də qutarmış oluruq. Baxın, yuxarı Əskipara çox mühüm bir ərazidir. Hər şeydən öncə orada çox yaxşı su ehtiyatları, su qaynaqları var. Əski və para sözü birləşməsindən əmələ gəldi. Yəni, köhnə, qədim, toponimdir. Para da parça. Yəni, bir kəndin iki hissəsi. Yuxarı Əskipara, aşağı Əskipara. Üçüncü, orada biz Azərbaycanın maraqlı bir filmi var, Yedi Oğul İstərəm. Orada bir Şəkər bəy var. Şəkər bəy. Şəkər bəyin oğlu at belində. İrmoniya ilə belə deyilir o. Proletariat, komsomollar bəyə bir ironik olaraq bu ifadəni işlədilər. Amma yuxarı Əskiparada bir Şəkər qalası var. Qatır körpüsü var. Kazım körpüsü var. Yəni, bu körpülər nə üçün tikilmiş? Kim tikibdir? Yəni, bu körpülərin olması, bu qalanın olması hələ qədimdən bəri yuxarı Əskiparanın strateji mövqeyindən xəbər verir. Hər yerdə qala tikilmiş ki, qala harada tikilir? Demək, mühüm bir coğrafiyaya nəzarət etmək üçün. Yuxarı Əskiparadan baxanda kürə qədər görəcəksiniz. Yuxarı Əskiparadan baxanda, deməli, qərbi Borçalının ətəklərinə qədər görəcəksiniz. Yəni, ona görə də mən düşünürəm ki, Azərbaycan israr edə bilər ki, Voskaperi çıxardın ortadan. Oranın adı Sarxandı və sonradan verilibdir və o yerli əhalinin olmaqdan bununla da qurtarmış olacaq şübhələrimizi. Biz o kəndlərimizi. Yəni ona görə mən düşünürəm ki, ermənilərin o gizli sevinci onunla əlaqədardır ki, necə olursa olsun bircə bu məsələni həll eləsinlər bu mürəkkəb yerdə. Ondan sonra artıq belə mübahisə doğuran ərazilərimiz o qədər də çox deyil. Zəngəzur dəhlizinə qədər.